42-ci fəsil. Aradan bir müddət keçdi. Martin darıxmağa başladı. O, sapsağlam və güclü bir kişi idi. Ancaq görməyə əlində qətiyyən bir işi yox idi. Martin yazmaqdan vaz keçdikdən və kitabları unutduqdan, Brissendinin ölümündən və Rufdan ayrıldıqdan sonra onun həyatında dərin bir boşluq əmələ gəldi. O, əbəs yerə bu boşluğu restoranlar və misir papirosları ilə doldurmağa çalışırdı. Düzdür, Cənub dənizləri yenilməz bir qövvə ilə onu çağırırdı. Lakin ona hələ də elə gəlirdi ki, burada Birləşmiş Ştatlarda oyunun qurtarmasına çox qalıbdı. Bu yaxınlarda onun iki kitabı nəşr ediləcəkdi və bəlkə başqa əsərləri üçün də naşir tapıldı. Bu isə pul deməkdir. Cənub dənizlərinə qızıl dolu kisə ilə getmək üçün gözləməyə dəyərdi. O, Markiz adalarında qəşəng bir vadi tanıyırdı. Bu vadini 1000 çili dollarına almaq olardı. Həmin vadi nal şəkilli kiçik bir körfəzdən başlayıb, zirvəsi buludlarda gizlənmiş uca dağlara qədər uzanırdı. Orada tropik çiçəklər açır, vəhşi cəngəlliklərdə kəkliklər və qabanlar gəzir, dağlarda isə dəstə-dəstə vəhşi köpəklərin təqib etdiyi dağ keçisi sürüsü otlayırdı. Bura təbiətin yabanı bir gürşəsi idi. Buraya bir insan ayağı belə dəyməmişdi. Bütün bu yerləri, vadini də, körfəzi də 1000 çili dollarına almaq olardı. Onun yadındaydı ki, körfəz külək görmür və dərindir. Körfəzdə böyük okean gəmiləri lövbər sala bilərdi və sakit okeanla səfərə çıxanlar üçün buraxılmış məlumat kitabçası onu okeanın bu hissəsində ən gözəl bir liman kimi tövsiyə edirdi. Martin gəmi, yağdaya bənzəyər sürətli kiçik bir gəmi alacaq, inci ovu ilə məşğul olacaq və kopra satacaqdı. Kopra Hind qozunun ləpəsidir. Vadidə yurt salacaqdı. Orada özü üçün başçı Taminin köması kimi bir qamış köma tikəcək və yerli qaralardan qulluqçu saxlayacaqdı. O kömasında Tayoxayədən gələn tacirləri, ticarət gəmilərinin kapitanlarını, qaçaqçıları və nəcib dəniz səfillərini qəbul edəcəkdi. O açıq yaşayacaq və qonaqlarına şahanə qulluq göstərəcəkdi. Bəlkə də orada bir zamanlar oxuduğu kitabları və başdan-başa xülya olan dünyanı unudacaqdı. Lakin bunun üçün Kaliforniyada oturmaq və pul kisəsinin qızılla dolmasını gözləmək lazımdı. Artıq pul onun başından yağmağa başlamışdı. Heç olmazsa bircə kitabı çıxsa, bütün əl yazmalarını asanlıqla sata biləcəkdi. Vadini də, körfəzi də, gəmini də tezliklə almaq üçün kiçik hekayə və şeirlərdən məcmuələr düzəltmək olardı. O, daha heç bir zaman yazmayacaqdı. Martin bunu bir yolluq və möhkəm qət etmişdi. Lakin kitablar çapdan çıxana kimi nə isə bir şeylə baş qarışdırmaq lazımdı. Belə donub qalmaq və bütün dünyaya laqeyd baxaraq yaşamaq olmazdı. Martin bir dəfə eşitdi ki, bazar günü Shelmont Parkda bənnaların gəzintisi olacaq və oraya getməyə qərar verdi. O, keçmiş illərdə bu cür gəzintilərə tez-tez gedərdi. Onların mənasını çox gözəl bilirdi və indi parka girərkən çoxdan unudulmuş duyğuların ürəyində necə baş qaldırdığını hiss etdi. Axır ki, Martin zəhmət əhli üçün doğma bir adamdı. O, bu mühitdə doğulub böyümüşdü və bir müddət uzaqlaşdıqdan sonra yenə həmin mühitə qayıtmağından razı idi. Martin qəfildən kiminsə, "Axı bu ki Martdı," dediyini eşitdi. Kimsə dost əlini onun çiyninə qoydu. "Dost, haralarda gəzib dolanırdın? Dəniz səfərinə çıxıb eləməmişdin ki." "Hə, hə, yaxşı, otur görək, adama birini içək." Martinin bütün köhnə dostları buradaydı. Yalnız atda butda yeni üzlər görünür və əvvəlki tanışların bəziləri çatışmırdı. Onların bənnalara heç bir dəxli yoxdur. Lakin əvvəlki kimi onlar indi də bir bazar gəzintisini belə buraxmırdılar. Çünki gəzinti zamanı rəqs etmək, çığır-bağır salmaq və güc sınamaq olardı. Martin onlara qoşulub içdi və dərhal ruhlandı. "Səfih olmuşam ki, bunlardan ayrılmışam." Martin bu dəqiqə möhkəm bir qərara gəlmişdi ki, öz mühitindən aralanmasaydı, kitab bilikləri və özlərini ondan yüksək bilən adamların məclisi dalınca düşməsəydi, daha da bəxtiyar olardı. Lakin pivə keçmiş illərdə olduğu kimi dadlı deyildi. Dadı tamamilə başqa idi. Görünür, Brissendin ona adi pivəni yadırğatmışdı. Bəlkə kitablar onu öz gəncliyinin deyib gülən yoldaşları ilə dostluq etməyi tərk etmişdi.
O bunun belə olmadığını özündə sübut etməyə qərar verib pavilyona rəqs etməyə getdi. O burada bacısının kirayənişini Jimmy-yə rast gəldi. Jimmy-nin yanında uca boy sarışın bir qız vardı. Qız dərhal Martini seçdi. Martin və sarışın qız valsə başlayıb hərlənəndə dostları Jimmy-yə sataşdılar. Jimmy onlara cavab verərək dedi: "Həmişə başıma belə oyun açır. Mənim daha acığım da tutmur. Onunla yenidən görüşməyimə yamanca sevinirəm. Lənət sənə kör şeytan. Gör necə də çevik oynayır. Elə bir qız tapılmaz ki, ona bəndə olmasın." Lakin Martin sarışın qızı vicdanla Jimmy-yə qaytardı. Onlar hər üçü də yarım düşün dostları ilə birlikdə deyib gülməkdə davam etdilər. Hamı Martinin qayıtmasına sevinirdi. Hələ Martinin bir kitabı da nəşr olunmamışdı və deməli dostlarının yanında hələ heç bir saxta əhəmiyyəti yoxdu. Onlar Martini onun öz xatirinə sevirdilər. Martin isə özünü sürgündən qayıtmış bir şahzadə kimi hiss edirdi. Və bu səmimi, ürəkdən gələn sevinc içərisində onun yalnız qəlbi sinirdi. O, yamanca coşmuşdu. Onun ciblərində dollarlar cingildəyir, bunları səxavətlə, lap keçmişlərdə dəniz səfərindən qayıdarkən xərclədiyi kimi sağa sola savururdu. Martin oynayanlar içində birdən Lizzie Cannolini gördü. Qız fəhlə bir oğlanın qolları arasında hərlənirdi. Martin aradan bir qədər keçmiş, pavilyonu gəzərkən qızı stol dalında oturan gördü. Burada soyuq içkilər içirdilər. Martin Lizzie-yə yanaşdı. Lizzie Cannolini bu görüşdən bərk heyrətə gəlib sevindi. Onlar hal-əhval tutduqdan sonra parka getdilər. Burada musiqi onların söhbətinə mane olmurdu. İlk dəqiqədən aydın oldu ki, qız tamamilə Martinin əlindədir. Martin də bunu başa düşdü. Həm qızın gözlərinin ilıq baxışları, həm hərəkətlərinin vüqarlı mütiliyi, həm də Martinin hər sözünü möhtəris bir maraqla qamarladığı əsnasında belə bir hökm vermək olardı. Bu, daha Martinin bir zamanlar teatrda rast gəldiyi cavan qız deyildi. Lizzie Cannolini böyüyüb qadın olmuşdu. Və Martin onun canlı, coşqun gözəlliyinin çiçəklənən iyini dərhal sezdi. Lizzie əvvəlki kimi canlı idi. Lakin görünür, coşqunluğunu məhdudlaşdırıb həddini aşmamağı öyrənmişdi. Martin qeyri-ixtiyari bir heyranlıqla, "Gözəldir, əsl gözəl," deyə pıçıldadı. Martin bunu da bilirdi ki, əl eləsə, qız onunla dünyanın lap o başına gedər. Elə bu an birdən Martinin başına elə bir zərbə vurdular ki, az qaldı yıxılsın. Zərbə yumruq zərbəsi idi və onu vuran adam yəqin ki, Martini çənəsindən vurmaq istəmişdi. Lakin tələsdiyindən və hiddətli olduğundan hədəfə dəyməmişdi. Hücum çəkən adam ikinci zərbəni vurmaq üçün yumruğunu qaldırıb endirmək istədiyi anda Martin dönüb geri baxdı. O, cəld kənara çəkildi, zərbə hədəfə dəymədi və Martin əks zərbə ilə rəqibini vurub yerə yıxdı. Lakin rəqibi o saat sıçrayıb ayağa durdu. Martin qarşısında hiddətdən əyilib bürüşmüş bir üz gördü və bu adamı niyə görə qəzəbləndirdiyinə təəccüb etdi. Lakin bu təəccübü Martinin yenidən həmləni dəf etməsinə və qüvvətli bir zərbə ilə hücum çəkən adamı yerə sərməsinə mane olmadı. Artıq Jimmy və başqaları yürə-yürə dava yerinə gəlirdilər. Martin əsim-əsim əsirdi. Keçmiş bəxtiyar günlər geri qayıtmışdı. Rəqs, deyib gülmək, dava-şava. O gözlənilməz rəqibini gözdən qoymayaraq Lizzie Cannolini-yə ani bir nəzər saldı. Qızlar bu cür davalar olanda adətən cilti salırdılar. Lakin Lizzie Cannolini cınqırını da çıxarmadı. Qız nəfəsini belə dərmədən, bütün varlığı ilə irəliyə əyilərək əlini döşünə sıxıb baxırdı. Onun yanaqları od tutub yanır və gözlərindən heyranlıq oxunurdu. Bu arada Martinə hücum etmiş adam sıçrayıb ayağa durdu. Dartınıb Jimmy və onun dostlarının əlindən çıxmağa çalışdı. O qəzəblə qışqırıb deyirdi: "Qız məni gözləyirdi, qız məni gözləyirdi. Bu utanmaz onu götürüb apardı. Buraxın məni, mən ona göstərərəm." Jimmy cavan oğlanı tutub saxlayaraq, "Lap sənin ağlın çaşıb," deyirdi. "Axı ona Martinidin deyərlər. Yaxşısı budur, sən ona baş qoşma. Səni elə əzişdirər ki, sürsümüyünün hərəsi bir dərədən taplar." "Niyə qızı əlimdən aldı?" deyə cavan oğlan qışqırırdı. O, qanadlı hollandlını döymüşdü. Onun isə necə bir oğlan olduğu sənin yadındadır.
Mart onu birinci raundda döyüb əldən saldı. Sən isə bir dəqiqə də onun qabağında dura bilməzsən. Başa düşdün? Görünür bu xəbər oğlanı bir qədər sakitləşdirdi. O diqqətlə, təpədən dırnağa kimi Martini gözdən keçirdi. Və hələ də xoruzlana-xoruzlana, lakin əvvəlki coşğunluğunu bir üzə vermədən dedi. Nədənsə inanmaq olmur. Jimmy etiraz edərək, qanadlı, hollandlı da inanmırdı, dedi. Gedək, bu işdən vazgeç, yoxsa burada qız qəhətli idi, nədir? Axır ki, həmin oğlan sözə baxdı və dəstənin hamısı pavilyona doğru getdi. Martin Lizzie-dən soruşdu. Bu kimdir? Bir də niyə belə üzündən çıxmışdı? Keçən günlərin əksinə, indi Martinin ürəyində dava ehtirası artıq soyuyurdu. Martin kədərlənərək bu qənaətə gəlirdi ki, özünü təhlil vərdişi hissiyat və düşüncələrinin ibtidai təbiiliyini əlindən almışdı. Lizzie başını buladı. Sonra dedi, elə belə, bir oğlandı. Son zamanlar onunla gəzirdim. Qız bir qədər sustuqdan sonra əlavə etdi. Mən yaman darıxırdım, lakin mən heç bir zaman unutmurdum. Qız səsini alçaldıb gözünü boşluğa dikdi. Mən sizin yanınızda onun üzünə də baxmazdım. Martin qıza baxır və başa düşürdü ki, indi ancaq əl eləsə, qız qoynuna atılacaq. Lakin qızın sadə sözlərini dinləyərkən, zərif kitab dilinə bu qədər böyük əhəmiyyət verməyin lazım gəlib-gəlmədiyini düşündü və ona cavab verməyi unutdu. Qız gülə-gülə, siz onu yamanca şilküt elədiniz, dedi. Martin alicənablı göstərərək etiraz etdi. O, güclü oğlandı. Onu çəkib aparmasaydılar, yəqin ki, mən onunla əlləşməli olacaqdım. Lizzie birdən-birə, sizinlə gördüyüm o cavan xanım kim idi, deyə soruşdu. Martin cavab verərək, elə belə, bir tanışımdır, dedi. Qız fikirli-fikirli, sizinlə çoxdan rastlaşmışdıq, dedi. Elə bil, 1000 il bundan əvvəl. Martin heç nə demədi. Və söhbətin mövzusunu dəyişdi. Onlar restorana getdilər. Martin şərab və bahalı məzələr gətizdirdi. Axır ki, qız yorulub əldən düşməyincə onunla, yalnız onunla rəqs etdi. Martin çox gözəl oynayırdı. Qız isə onun qolları arasında hərlənərkən, bəxtiyarlıqdan sanki qanad açıb göylərdə uçurdu. Qız başını Martinin çiyninə qoydu və istədi ki, bu bitib tükənməsin. Əbədi belə olsun. Sonra onlar təzədən parka getdilər. Parkda köhnə, gözəl bir adətə əməl edərək qız otların üstündə oturdu. Martin isə uzanıb başını onun dizinin üstə qoydu. Aradan bir az keçmiş Martin mürgülədi. Qız isə bütün varlığı ilə qəlbində tuğyan edən hissiyata sarılaraq mehribancasına onun saçlarını tumarlayırdı. Martin qəfildən gözünü açdı və qızın baxışından saf bir məhəbbət etirafı sezdi. Qız əvvəlcə özünü itirən kimi oldu, lakin dərhal özünü ələ aldı. Dik və qəti baxışlarla ona baxdı. Lizzie Cannulli güclə eşidiləcək bir tərzdə, mən bütün bu illəri gözləyirdim, dedi. Martin isə hiss etdi ki, qızın dedikləri həqiqətdir, heyrətamiz, gözəl bir həqiqətdir. Onda şiddətli bir tamah hissi doğdu. Bu qızı xoşbəxt eləmək onun əlindəydi. Bir halda ki, bəxtiyarlıq onun özünə qismət olmadı, nə üçün başqa bir adamı bəxtiyar etməsin? O, qızı alıb özü ilə Markiz adalarına apara bilərdi. Martin çox istəyirdi ki, bu tamah hissinə könül versin. Lakin içərisindən gələn nə isə başqa bir səs, belə bir iş tutmamağı əmr edirdi. O, öz iradəsinin əksinə olaraq məhəbbətinə sadiq qalırdı. Açıq-saçıq dolandığı, yelbeyinlik etdiyi günlər keçib getmişdi. Onları geri qaytarmaq mümkün deyildi. O dəyişmişdi və nə qədər dəyişdiyini yalnız indi anladı. Martin gülümsəyə-gülümsəyə, məndən ər çıxmaz, Lizzie, dedi. Qızın əli bir anlığa dayandı. Lakin sonra yenidən onun saçlarını mehribancasına ayırmağa başladı. Martin gördü ki, qızın üzü birdən-birə sərt, qəti bir ifadə aldı. Lakin bu da tez yox olub getdi və yanaqları yenə qızardı. Gözlərində isə bir mülayimlik və nəvaziş göründü. Qız sözə başlayaraq, mən demək istəmirdim ki, dedi və dili dolaşdı. Hər halda bunların mənim üçün fərqi yoxdur. Qız təkrarən, hə, mənim üçün heç bir fərqi yoxdur, dedi. Mən sizin dostluğunuzla fəxr edirəm. Mən sizdən ötürü hər şeydən keçərəm.
Yəqin mən anadan belə doğulmuşam. Martin qalxıb oturdu. O qızın əlini əlinə aldı və hərarətlə sıxdı. Lakin Martinin əl sıxmasında bir ehtiras yoxdu. Lizzy bu hərarətdən üşüdü. O, gəlin bu barədə danışmayaq, dedi. Martin, siz qəşəng, nəcib qızsız, dedi. Mən sizin dostluğunuzla fəxr etməliyəm, siz yox, fəxr deyirəm. Hə, hə, siz mənim üçün bu qaranlıq və zülmət dünyada sanki bir işıq ucusuz. Siz mənimlə düz dolandığınız kimi, mən də sizinlə düz dolanacağım. Siz mənimlə düz dolanıb dolanmamağınızın mənə bir isti soyuqluğu yoxdur. Siz mənim başıma istədiyiniz işi aça bilərsiniz. İstəsəniz məni çirkaba fırlayıb tapdalaya bilərsiniz. Qız vüqarla başını qaldırıb, yalnız siz mənimlə bu cür davrana bilərsiniz, dedi. Mən əbəs yerə lap körpəlikdən özüm öz başımın ağası olmağa alışmamışam. Martin nəvazişlə, elə buna görə də mən sizinlə düz dolanmalıyam, dedi. Siz elə qəşəng və nəcib qızsız ki, mən də sizinlə nəcib davranmalıyam. Mən sizi ala bilmərəm və elə belə sevə bilmərəm. Halbuki əvvəllər sevirdim. Mən çox təəssüf edirəm ki, bugün sizə rast gəldim. Lakin olacağa çarə yoxdur. Mən bilmirdim ki, bütün bu işlərin nəticəsi belə olacaq. Axı mənim sizə qarşı münasibətim çox yaxşıdır. Lizzy, siz hətta təsəvvürünüzə belə gətirə bilməzsiniz ki, nə qədər yaxşıdır. Bu hələ harasıdır. Mən sizə heyranam, sizə pərəstiş edirəm. Siz gözəl qızsınız, doğrudan da gözəl qızsınız. Lakin bunu sizə deməyin nə faydası var? Mənim əlimdən yalnız bir iş gəlir. Sizin güzəranınız ağır keçir. İcazə verin, sizin güzəranınızı yaxşılaşdırım. Qızın gözlərində bir sevinç parladı və dərhal da söndü. Mən tezliklə çox pul alacağam, dedikcə çox. Bu anda Martin vadini də, körfəzi də, qamış kömanı da, ağ yaxdanı da unutdu. Bir də ki, axır bütün bunlar nəyə gərəkdir? Axı mən çox asanlıqla istədiyim gəmi ilə istədiyim yerə gedə bilərəm. Mən bu pulu sizə vermək istərdim. Siz kursa girib hər hansı bir sənət öyrənə bilərsiniz. Stenoqrafçı ola bilərsiniz. Mən sizə kömək eləyərəm. Bəlkə sizin ata-ananız hələ sağdır. Mən, məsələn, onlar üçün bir baqqal dükkanı ala bilərdim. Siz yalnız mənə nə istədiyinizi deyin. Sonrası ilə işiniz olmasın. Bütün arzularınızı yerinə yetirərəm. Lizzy quru gözlərini qarşıya tikib hərəkətsiz oturmuşdu və dinib danışmırdı. Heç bir cavab vermirdi. Nəysə boğazını tutmuş bir qəhər qızın nəfəsini daraldırdı. Martin isə bunu birdən-birə elə aydınca duydu ki, özünün də boğazı tutulub ağrıdı. Bu söhbəti salmaq lazım deyildi. Martinin qıza təklif etdiyi şeylər qızın Martinə məmnuniyyətlə vermək istədiklərinə nisbətən cüzi və çox azdı. Martin artıqlıq edən bir şeyi təklif edirdi. Onsuz keçinə bilərdi. Qız isə nə rüsvayçılıqdan, nə günah işləməkdən, nə də əbədi əzabdan qorxmayaraq bütün mənliyini ona verirdi. Qız, gəlin bu məsələdən danışmayaq, dedi və öskürdü. Sanki boğazında saplanıb qalan, nəfəsini daraldan qəhəri udmağa çalışdı. Baxdır, gidək, mən yorulmuşam. Gəzinti qurtarmışdı və cəmaat demək olar ki, tamamilə dağılışıb getmişdi. Lakin Martinlə Lizzy ağacların dalından çıxanda onları gözləyən bir dəstə adam gördülər. Martin dərhal məsələnin nə yerdə olduğunu anladı. Dava düşəcək, ara qarışacaqdı. Bu adamlar Martinlə Lizzy'nin mühafizləri idilər. Onlar bir yerdə parkın darvazasına yanaşdılar. Bir az aralı, başqa bir dəstə də oraya gəlirdi. Bu, Lizzy'nin fərsiz aşiqinin dəstəsi idi. O, təhqir edildiyi üçün qisas almağa hazırlaşaraq başını öz tərəfdarlarını yığa bilmişdi. Toqquşma olacağından duyuq düşmüş bir neçə polismen hər iki dəstəni San Fransiskoya gedən qatara qədər ötürdü. Martin Jimmy'ə çatdırdı ki, 16-cı küçədəki duracaqda düşəcək və Oakland tramvayına minəcəkdi. Lizzy ətrafında baş verən bütün hadisələrə qarşı biganə idi. Qatar 16-cı küçənin girəcəyində dayandı. Duracaqda gözləyən tramvayın konduktoru səbirsizliklə zəng çalırdı. Jimmy qışqıraraq, "Yaxşı, qızı götürüb aradan çıx," dedi. "Tez ol, əkil, biz burada onların qabağını kəsib saxlarıq." Düşmən dəstə ilk dəqiqələrdə bu fəndə çaşıb qaldı.
lakin dərhal vaqondan çıxıb qaçanların dalına düşdü. Artıq tramvaya minib oturmuş adamlar tələsik, təngnəfəs tramvaya yanaşıb, küncdə iki boş yerdə oturan cavan oğlana və qıza xüsusi əhəmiyyət vermədilər. Heç kəsin ağlına gəlmirdi ki, bu iki nəfərin Jimmy-yə nə isə bir münasibəti var. Jimmy isə tramvayın piləkəninə sıçrayıb, vaqon sürücüsünə qışqırdı. Dostum, sür gedək, sür, bacardıqca sürətini artır. Bundan sonra gələn anda Jimmy yumruqlarını işə salıb atılaraq tramvaya minmək istəyən iki rəqibdən qorunurdu. Bütün tramvay boyu yumruqlar işə düşdü. Jimmy'nin yoldaşları açıq vaqonun uzun pilləsinə minmişlər və hücumu qəhrəmanlıqla dəf edirdilər. Tramvay zəngin gürültülü zərbəsi altında yola düşdü və Jimmy'nin dostları pillədən yeri atıldılar. Dava meydanı çox uzaqda qaldı. Tramvaydakı sərdişinlərin isə ağlına belə gəlmirdi ki, küncdə oturan qəşək geymiş cavan oğlan ilə gözəl fəhlə qız bu davaya səbəb olmuşlar. Dalaşma Martini həyəcana gətirdi. Onun içində davadalaşa olan keçmiş coşqun ehtirası baş qaldırdı. Lakin aradan bir az keçmiş Martinin qəlbini alışdığı kədər yenidən bürüdü. O, qoca idi. Öz qayğısız gəncliyinin bu qayğısız yoldaşlarından əsrlər qədər yaşlı idi. O, həddindən artıq uzun bir yol keçmişdi. Geri dönməyi isə ağlına belə gətirməməli idi. Onu bir zamanlar tutduğu həyat yolu daha cəlb etmirdi. Köhnə dostları ona yabancı idilər. Tərk etdiyi ucuz pivənin dadı kimi köhnə dostları da onun ürəyini bulandırırdılar. O, həddindən artıq uzaqlara baş alıb getmişdi. Oxuduğu minlərlə kitab bir divar kimi aralarını kəsib onları bir-birindən ayırırdı. Martin özü-özünü bu sürgünə məhkum etmişdi. O, əqlin hüdudsuz ənginliklərini gəzib dolanmağa könül vermişdi. Həmin yerlərdən isə yenidən arxada buraxılmış şeylər üzərinə qayıtmağa yol yoxdur. Lakin Martin adamlıqdan çıxmamışdı və əvvəlki kimi insanlar arasına can atırdı. Ancaq o, hələlik yeni bir vətən tapmamışdı. Nə köhnə dostları, nə qohumları, nə burjua dairələrindən olan yeni tanışları, nə də yüksək qiymətləndirdiyi və hörmət etdiyi bu qız onu anlaya bilirdilər. O, bunu acı təəssüf və kədərlə düşündü. Martin qızı Fəhlə məhəlləsinə, Lisi burada, 6-cı küçə ilə Market Street-in arasında yaşayırdı. Qədər ötürüb vidalaşırkən, onunla barışın, dedi. O istər-istəməz bugün əvəz etdiyi həmin cavan oğlanı nəzərdə tuturdu. Qız cavab verib deyirdi, İndi barışa bilmərəm. Martin qayğısızcasına səsini ucaldıb, boş şeydir, dedi. Siz bircə dəfə əl eləsəniz, yürüb gələr. Qız sadəcə, iş bunda deyil, dedi. Martin qızın nə demək istədiyini başa düşdü. Lizzy birdən-birə Martinə qısıldı. Qızın bu hərəkətində hökm verməkdən və meydan oxumaqdan irəli gələn heç bir meyil yoxdur. Bu hərəkət ürkək və müti bir hərəkətdir. Martinin ürəyinin ən incə telləri riqqətə gəldi. Təbiətinə xas olan xeyrxahlıq onun daxilində baş qaldırdı. Martin qızı bağrına basıb bərk öpdü. Qızın dodaqlarından qopan öpüş isə dünyada ən saf və bakir bir öpüşdü. Qız için-için ağlayaraq, Aman Allah, dedi. Mən sizin yolunuzda sevinə-sevinə ölümə gedərdim. Sizin yolunuzda ölümə gedərdim. Lizzy birdən-birə silkinib Martinin qolları arasından çıxdı və darvazaya girərək gözdən itdi. Martinin gözləri yaşardı. O donquldanaraq, Martin edin, dedi. Sən dəhşi deyilsən. Səndən niç şey tərəfdarı da çıxmaz. Sən gərək bu qızı alaydın və xoşbəxt edəydin. Görmürsən, qız bütün varlığı ilə xoşbəxt olmaq istəyir, lakin sən buna qadir deyilsən. Bu isə arsızlıqdır, rüsvayçılıqdır. O, kendini xatırlayaraq mızıldadı. Qoca sərsəri acı-acı şikayətlənir. Bizim bütün həyatımız zəhv və rüsvayçılıqdan ibarətdir. Bəli, həyatımız zəhv və rüsvayçılıq deməkdir.